Selamünaleyküm. Aleykümselam. Özünüzü təqdim edin. Hoş gelmişsiniz. Mən Allahverdiyev Yusif Şahin oğlu. Tərtərin Qapanı kəndə yaşayıram. Hə, bura yəni Tərtərin Qapanı. Bəli, Tərtərin Qapanı kəndə yaşayıram. Aha, buyurun. 2007-nin yanvar ayında üçündə həqiqi hərbi xidməti qurulusu hərbi çalmışam. Füzuli rayonunda xidmət eləmişəm. 2008-ci iyul 11-i tərs olmuşam. Gəldim bir müddətdən sonra özümü könüllü olaraq müddətdən hərbi qurulusu kimi getdim Vaykamata müraciət elədim ki, mən hərbi xidmətə getmək istəyirəm. Orada sənədlərim çomaladılar. 2011-in iyul ayında təlim tədris mərkəzindən müddətdən hərbi qurulusu kimi oxudum. Oxuyub qutarandan sonra sentyabrın 8-ci əmrinlə 877 sayılı hərbiçiyə məni top komandiri vəzifəsinə təyin elədilər. Getdim 877 sayılı hərbiçiyə, orada top komandiri vəzifəsində çalışırdım. Orada vaxtım, yəni 3 ilim tamam olandan sonra hələ biraz da keçmişdi. Yəni bu azad seçim olduğuna görə mən öz rayonuma pervot yazdım. Gəldim 051 sayılı hərbiçiyə, korpusa. Orada məni Vedar avtomatik minbata, avtomatik minbatdan verəndən sonra bir az bir müddət bir çay işləyəndən sonra Vedar məni 120 min atan bateriyasına, Əlahəddə min atan bateriyasına sürücü vəzifəsinə. Orada işləyəndən sonra xeyli işlədiyəndən sonra mən oradan perevod aldım 2-ci tabur 5-ci bölgə sürücü vəzifəsinə. 1-ci korpus. Bəli, birinci korpus. Aydındır. Gəldiniz, deməli, indi gələk tam bu tərtər hadisələr. Gəldim orada, burada sürücü kimi çalışıram. Hə, öz xidmətini normal. Öz xidmətimi davam edirəm. Bütün məni də tanıyan bilir ki, sürücü kimi mən öz üzərimə düşən məsuliyyəti, öz maşınımı daimi saz. Döyüş hazır vəziyyətdə saz saxlamışam. 2017-də may ayıdır. Dedilər ki, çıxışdır, həcandır. Bölü komandı, dedilər ki, həcandır. Oldu, maşını qodladım. Çağladıq, həcan yığışdıq. Maşın kolon. Dava gedirik. Axşam tərəfidir. Getdi çöl yoluna Marqşovana. Getdi Marqşovana, məktəb deyilən yeri var. Getdi oru, maşınları saxladıq axşamdır. Nə isə yatdıq maşında. Daha heç nədə xəbərimiz yoxdur, maşındayıq. Yatdıq maşında, səhər-səhər gedirik, dedilər, gedirsiniz poligona. Gedirsiniz poligona, maşınları xodladıq, düzdük kolonlara, cərgələrə, maşın işləyət vəziyyətdə. Mənə dedilər ki, səni zampat brigada çağırır. Mayor Cavada bana. Qaptan Qaribov dedi, nəsə getdim, mərc öyrədim, cənab. Mayor Çavşalov deyəm, cəyəldi. Dedi ki, soy. Yəni, zampat brigada olduğuna görə fikirləşdim ki, yəni bədənimdə birdən çabıq izi olar. Nəsə olar, yəni ona görə. Nəsə soyundum, kitəli, papağı soyundum. Dedi, kitəli at başıma. Dedim ki, yanaq, niyə atdın başıma kitəli? O anar cavadır. Yəni, cavadam anar dedim, hadi, kitəli at başıma. Qaptan Qaribov da yanındadır. Əlini qoyub belə bardıyora, qılçın belə yerləyir, əlini belə keçir reymənə. Qaptan kim? Qaptan Qaribov. Qaptan Qaribov da Marcavadam yanındadır. Marcavadam əlini qoyub bardıyora, əlini keçir reymənə, qılçın belə yerləyir. Dedim ki, niyə atın, nə kitəri başıma, deyiləm, bilim. Dedi ki, at biləksin, nəyəsə kapitan Qaribov kitəri atdı başıma. Əlif bak, kitəri atdı, yaydı. Anla olsun, Allahın nəfəsim çıxmır da kitərdən. Əlini tutub belə arxadan kitəri. Kitəri arxadan tutub, mənim imində oğaz maşına. Dedim ki, cənab kapitan, mənə ara aparsın. Dedi ki, apar, gedə görəksin. Neysə, dedim ki, cənab kapitan, biraz bıraq, boğuluram da, biraz nəfəsim alım. Dedim, neysə, bizim qoyduğum maşına Sayıb Ramin də orada. Neysə, məni apardılar maşına. Sayıb Ramin kimdir? Sayıb Ramin, o da müddətən hərbi qulluqçu. Sizin kəndisinizdir? Hə, o da dedim ki, neysə, apardılar ora, anında olsun, ona maşından düşdülər. Kapitan Qaribov başlıq. Hara, ora, hara? Mərq Şobana, indi şıxarq deyirlər, şıxarq deyirlər, Mərq Şoban biz deyirik. Ora köhnə bir qadaydı. Köhnə bir qadaydı. Ora hamıda köçmüş İsmail Bəli deyən, o boşudur.
Neyse daha hiç. Ya düşürdüler. Allah olsun Allah kaptan karbonatı çıkmasa bana düşürdü ver da vermedim. Ben gördüm neyse. Dediler ya bunu yatırmışsınız bu şarjı yatır. Şimdi bunu dediler ki falan çözü falan çözü. Allah fedir olsun. Neyse. İkinci mertebe başımı vura vura kaldırdım ben ikinci mertebeye. İkinci mertebeye. Kim kaldırdı? De bilmedim o kim. Kaptan karbonatı verin ben ki ona. Bağlıydı da. Bağlıydı. Çiftliğinden bağlıydı. Neyse telefonum cebimdeydi. Her bir sürü senetlerim cebimdeydi. Pulcanım ham cebimdeydi. Neyse kaldırdım ben onu. Dövbe dedi soğun bile. Ne soğundular beni. Yani ne soğundular? Lüm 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 lüm. Lüm soğundular beni. Anla o sonra çalışma. Da, ah ne hala onu gördü ki o şualar değeri orada onu yaşayan beler ki. Orada neler o. Neyse gözüm bakladılar anla olsun. Ne ahnalesi yani? Çığırtı, bakırtı, işkenceler verirler. Şimdi çoğu adam onu deriş şayedi, ne diye? Şerefsiz. Orada, orada. Olan onun, yaşayan onu bilir ki orada kim ne işkenceler mezun olur. Ne hiç. Gözüm bağladılar, dövdüler. And olsun Allah, derim ben and olsun Allah. Vicdanım and olsun Allah. Dediler ki, vatan karşısında, yerime ne işlem sen? Dedim vicdanım and olsun ben. Hiç ne iş, yerime ne işlememişim. Hiçbir alakam yoktur. Dediler, yalan desen şerefsiz. Dedim iş balam var onun canı ki benim hiç de haberim yok. Dediler yalan diyorsan şerefsiz. Ha, dedim vallahi billahi benim hiç de haberim yok. Ben sürücü adamım. Dedim ki kime tesadüm benim komandirim olur. Kaç yerine ben yaparım onun yanına. İki nefer girdik oğluma. Kime tesadüm bizim ordusu korpusunun komandiri. Benim kamerisi hepsi komandirim olur. Dedim ki Cenab-ı Cenab vicdanım and olsun. Allah and olsun benim eşimde haberim yok. Ha dedi yalan diye bir şerefsiz. Zafarım dövün. Yalan diye bir şerefsiz. Ha yok diyor yalan diye bir şerefsiz. Ha ben de yapardılar. Ha dedim ki Cenab-ı Cenab vicdanım and olsun. Balam tutsun benim eşimde haberim yok. Dedi yalan diye bir şerefsiz. Zafarım koy boynu alacağım. Apardılar. Da ben dövürler. Temur Mehmetov benim komandirim olur. O kim diye de? 703'ün hapse komandiriydi. Dedi ki ben uzanmışam, ben halım yoktu. El yüzü kul uzanmışam, elim daldan bağlıdır. Dedi ki, ben tanıştım Temur'umu dedim, beli. Dedi ki, düşmene məlumatsızdır traktörsün evine. Traktör tanıyırsan mı? Dedim, vallahi komandir, ben heçim. Düşmene məlumatsızdır traktörsün evine. Traktörsün. Traktörsün, tanıyırsan mı? Birbirine bak kim traktörsün. Mesela dün açı traktörsün veli değerlidir, su götürecekler. Dedim komandir, vallahi Allah'a and olsun. Benim hiç de haberim yok. De haberim yoktu. Onu göğdeç Allah bilsin ne orada döller. De beni and olsun dırnağımla. Baş parmaklarımla toka verirler. Baş parmaklarımla. Küçük baş parmağım. Sedeflerimle. Hayalarımla. And olsun Allah'a gün bu güne kadar malcalarım. Hele de benim hayalarım ağrıyor. Günün yüz isteyen bakan dinleyicilerden. Uşak da olmur. Əsəb xəstəsiyəm. Sonsuzluq da. Sonsuzluq da, sonsuzluq. Mən istəyirəm uşaq olsun, uşaq yoxdur. Yəni problem sən maddi cəhətdən olmur. Məsələn, evdə də məsələn, birdən söz-söhbət olar. Gedirəm, o qədər toka verirlər ki, sinirlərimi. Həkim gedirəm, bir ay, 10 gün malicə yazır, eləyir. Valla, yəni, olmur. Yəni, həkim deyir ki, sonra deyir ki, həkim deyir ki, valla, mən sənətə malicə edim. Sinirimi toka verib yandırırlar. İndi bu bütün bu analar bacılar baxmayan soyunab qılçalandakı çapıqlar izlərə baxar ki. Bu birdən o bəzi səhər sözü ki, çıxışda top uşağımın orada deyir ki, bunlar hamısı şayədir. Şayədir, soyunduram ki, aç top uşağımın orada. Biz aşağı qılçalamı çəkəm ki, bax gör bu işkəncələr yox. Bizim səhvliyimiz nədədir ki, onu biz çəkib saxlamadıq. Neyse də beş, halım yoxdur, bizi döyürlər, nə işkəncə verir onu Allah bilər. Qəhrəmanov cavab edir. Bizi işkəncə verən, toka verən, Qəhrəmanov Cabir. Maşayev sən anıdır. Hikmət Həsənovun sağ əlləridir, toka verən odur. Deyirsən, and içirsən ki, deyir, bura məcid deyil. Bura nə deyil, and içirsən. Deməli, bax, Ağayev Elçindir, Sayab Ramidir, Axınov Abbasıdır, Rızayev Qalibidir, Abbasov Nizahdir. Yəni, məhzəb uşaqların çoxu yadımdan çıxır, orada olan uşaqların işgəncə verilən, görürsən uşaqların orada yadımdan çıxır. Yəni, üzr səbəbdən adını çəkə bilmirəm.
Məni də bilmədim. Halım yoxdu. Məni götürdülər Sarcalı hospitalına. Da nə qədər komada qaldım. Nə elədim? Bir işgəncələrdən heç halım olmadı. Məni apardı Sarcalı hospitalına. Sarcalı hospitalında bir müddətdən sonra məni apardılar Papalin hospitalına. Papalin hospitalında xeyli qaldım. And olsun Allah Papalin də. Qılçam da o baş şəhərində. Bəli, baş şəhərində Papalin. Deməli halım yoxdur yerimə. Da bizi əllərlə aparırlar. Dubara əllərimizi kravata belə bağlayıblar. Da papalı kravatları ayaqlarımızdan da. Ya o hərəkətsiz o gündə o vəziyyətdə. Yəni də and olsun ona halım yoxdur. Yəni durub bağlayıblar. Da bax, halım yoxdur. Olsa parça tədən mən halım yoxdur. Koma vəziyyətində aparıblar. Həsan komadadır. Koma olmuşam. Necə bu qulcuyu qaparla da dedə papalı da burada. Orda da silahlar üstümüzdə. Silahlar da orada üstümüzdə ki, bunlar vətən xainidir. İnan Allah orada da qaşığı o setrad adamın ağzına soxuşub vətən xainidir. Orada bir müddət qalandan sonra bizi apardılar Biləcəri Habbağa. Ağay Vasiflə bir kamerada qalmışıq. Başqa da insanlar vardı. Adı yadına çıxım yerlərə görə də yüz hesab eləsin. Habbağa rəisi var, bir kapitanıdır. Nə dedər bunlar hamısı vətən xainidir. Orada da deməli bizə nə su verdilər, nə yemək verdilər. Gəlib döyüb gedirdilər. Orada da gələn çox şuman ki, o dejurnlar gəlirdi, əlimizi daldan bağlayırdı, ayaq üstü. Qoymurdu yatmağa. Gəlirdi ki, məsələn, nə qədər qılçalan şişdi, durmaq olmur. Yıxılırsan, gəlir, şapat deyir, döyür gedirdi. Mən döyməyə də razıyam. Kişi döylər də, işgəncə də olar da. Amma o vəziyyətdə insan kişini təhqir eləməz. Vicdansız adam adama söyməz. Razıyam işgəncəyə. Bəli, sənə razı, işgəncə olar. Hər şey insana məxsusdur. Amma ki, insan insanı təhqir eləməz. Alçatmaz o vəziyyətdə. Deməli, Leytan Mikailov var. O da Mingəçevirdədir. Hələ qoy, danışamayam. Nəsə, oradan bizim bir müddətdən sonra and olsun Allah bizi Habbaqda bizi döyüb öldürürlər. Bizi döyüb öldürürlər. Nəysə, bizə Varanoka maşından gətirirlər. Varanoka mindirdilər hardan? Biləcəridən. Biləcəridən. Biləcəridən Varanoka mindirdilər, bizi gətirirlər. Bu qobstana tərk edən, dedilər ki, bunlar gedirir. Bir elə elə bir şey ömürlüyə gedirlər. Nəysə, taqqa taraq gəldi. Dedilər, mincə çevirə. Axşam içəri qaçıb. Gətdilər, xeylaq adamı. Nəysə, də sən 8 nəfər. 5-li ya 8 nəfər gəldik Varanokda. Orada da əlimiz bağlıdır. Gözümüz açıq olsa da əlimiz bağlıdır. Nəsə dedilər ki, davay, çata, gözümüz bağladı. Nəsə girdik Mingəçevirə, bizim gözlərimiz adımızı açdılar. And olsun Allah, gözümüz o qədər bağlı qalıb ki, sən gözümüz aç o qədər elib ki, marqat deyib. Nəsə, düzdülər başdan gələnə, buna başdan gəlib. Nə və gən, ayaq da duramıram, ayaqımız adım şişdi. Aş, su adam. Bir karofqalarda bir 5-6 karofqa bəlkə olardı. Atxot şöyrək yığırlar qırağa. Gecədir, da biz acıq. Nəsə oradan hərəmizə bu bir qismət o atxo çöllərdən verdi, yedik. Dedilər ki, bunları bir qıraqda uzanmışsınlar. Nəsə belə təzə uzanmışdıq, camat yatıb da, oyaq olan da var. Dedilər, davay, başdan gələnə düzülsün. Ay, dedi ya, bizə al aparlar, öldürmə aparlar. Da bir dəfə nəyə eləsən, biz də bilək. Mən elə bir başa düşdüm ki, yəqin aparıb qarabağ kanalına atarlar. Da onu da tutarsın. Necə apardılar bizi, ağaya Vasifdi, mənə deyim, başqa bir mayor zadıdır. Bizi apardılar Sarcalı hospitalına. Sarcalı hospitalına apardılar. Orada da bizi saldılar, necə axşam qaldıq. Sər-sər dedə bir mən idi, bir başqa bir nəfər idi. Davay, dedilər ki, bunlar qayıtdı. Necə qayıtdıq? Hara qayıtdı? 708-ə. 708, bəli, Mingəçevirə. Qayıtdıq ora, məni əllərindən uşaqlar aparıb gətirdi. Eləb ki, nəfər aparıb gətirdi, bir nəfər stol qoyur altımı. Nəsə dedilər ki... Sən özün sərbəst yediyəmirsin. Yox, sərbəst yedə bilmirəm. Yəni, gedib uşaqlar Allah şahidədir. İndi orada hər kimin əziyyəti olub. Allah hamısının köməyində olsun, bala sağlıq. Nəsə, belə apar deyirlər ki, bunu dəymək, bu uzansın, durquzmayın bunu. Uzansın, əyəqə yuxarıda qalsın.
Həkim vardı, o da zərər çəkmişdi. Allah onu köməndəsin. İynə vardı, nə bilim. Dərman zadı verdi ki, uy burada. Nəcə bir dedər ki, müddətə hərbi qulluqçu var, bıraxırlar. Nəysə, mən də xahiş elədim ki, bizi də bıraxın. Dedər, yox, sizi bıraxa bilməli. Siz də bu dedi bu vəziyyətdə ailənizə apara bilməli. Nəsə, ağay vahşi zadıdır, bizi təzdən qaytardılar, sarcalı qozutalına. Ağay Belçinində ilan varan, o da bizim kətdəndir, mən edeyim, başqa bir baş leytanatı qolu qırıqıdır. O bilər yadımdan çıxıb, familiyalar yüzdən bilə siz görsəm tanıyaram. Nəsə apardım, döyüb qırmışdı adımda qolunu, taxta qol bilər, biletən qırıq. Baş leytan, Naxçıvandan qırıq. Nəsə biz apardık sarcalı qozutalında, xeyli qaldıq sarcalı qozutalında, biləz əyağımızın şişi nisbətdən biləz malcə. Onunla həkimlər bizə baxırca, bunlar vətən xanını döyüb, yəni nüsbətləri yaxşı idi. Yəni bu qospolda yanaxırda təzik yox oldu ki, yəni yeməyə sərbəst gedirdik, yəni öz sərbəstimiz var. Sonra Rusiya, neçə gündən sonra sizi bıraxdılar? Yəni nə qədər sən işgəncə altında qaldın? Məni iyun ayının 3-dən iyun ayının 5-i bıraxdılar məni. May ayının 3-dən 2017-ci. Bəli, iyun ayının 5-ə qədər. Məni oradan, yaxşı olandan sonra gətdilər 708-ə, Mingəçevirə. Gətdilər, 3-4 gün qaldıq orada. 3-4 gün qalandan sonra dedilər, Allah verir, Rusiya kimi qosma, dedim ki, mən. Dedim ki, dedilər, sıçarlar. Nəcə getdim, o başda uşaqlar belə kurikada, yedən içərcəndə, yeməyən içərcəndə, sağda zabitə zadda otururdu. Bir rus dili mayor vardı. Nəcə getdim, mərcə elədim, axsiya-axsiyada qılçalarında olan kişilərə. Mərcə elədim, dedi ki, bu işçi olan işgəncələr falan beş məkan, ben burada olup burada da qaldı. Dedim ki, başda lecbi mən gedim. Yəni, dubara, hələ orada, qardaşım da oradaydı, imtihan götürdülər. Mən oturmuşdum. Yəni, dedim ki... Qardaşım da oradaydı. Hə, Allah verir, Nərman da oradaydı. Dedim ki, valla, dedim ki, dedi ki, imtihan vermir, getmək istəmirdi. Onu təxdim edim ki, onlar da keçdə imtihanla. Gedə xidməti davam eləyərsən, nə olar ki, işgəncə olar, amma get xidmət elə. Nəysə, yəni, adın qoydular belə imtihana kəsdir aramızı. Dedilər, dedim ki, bəli. Getdim mərcə elədim, dedi, burada olan burada qalacaq, getsən, dedim ki, oldu. Nəsə, getdim ki, atam bir suanla yəmiş, anında olsun, şəkər xəstəsidir. Nəsə, gördüm ki, atam oradadır, məni göndən ağladı. Dedi ki, elə bir şey, o MBM-dən o kanalına 1 kilometr olar. Dedi ki, gəl sənə alım kürəyimə, belimdə aparım. Dedim, yox, baba, qoluma tut, mən yavaş-yavaş gedəcəm. 1 kilometr yolu mən nəzrumdan getdim. Deməli, patinqanın, başa düşürəm, döy məni. Həbə yaxşı, çıxırsan məni, mən gedirəm də məni bıraxırsan, tərs edirsən. Heç olmasa təmiz paltar verir, şalvar verir, patinqa verir ki. Deməli, patinqanı qıyları açıq. Takeş orada dedə, get patinqadan. Takeş patinqa geyim ki, həmək ipləri yoxdur. Formada cırıq-cırıq. Həbə heç olmasa formaya hörmət edək də, yəni bu millətə Azərbaycan xalqına xidmət edək. Yəni, gələ də bugünkü gündə aprel döyüşündə də iştirak eləmişəm. Yenə də xidmət bu müharibə vaxtı getdim, aparmadılar. Yəni bu vətənə, millətimizə bizimdir xidmət, vətən də bizimdir. Biz xidmət eləməliyik. Amma belə işgəncələrlə məruz qalmaq olmaz. İndi Mətləb Şirinov vardır, arter rəisi. Mətləb Şirinov indi çox da yadlar çıxıb. Deməli Cavad Ovanardı, Kaptan Qarabovdu, Nəbiyev Coşqundu, Kəşfiyyat Temur Məmmadovdur, Qəhrəmanov Cabirdir, Maşeyev Sənandır. Deməli, Mətləb Şirinovdur, Mirzəliyev Məmmədəli, Kəşfət Yolu komandiridir. Deməli, bizi orada onunla işgəncədə Kapitan Abdullayev vardı, Birqadanın yuristiydi. Dedim, cənab kapitan, bizim nə məsələdir bu? And olsun, Allah da döv. Dedi ki, bilirsən. Dedim ki, cənab kapitan. Yəni, deyinə bilim, dəri bu, kapitan abdur. Dedi, şərəfsiz, davay, ora, bilirsən. Nəsə də getdik. Yəni bu işgəncə verənlər. Hə, Kapitan Abdullayevdir orada da. Yadından çıxıb, familiyası Kapitan Abdullayevdir. Hə, o sizin çarşısının yuristidir. 703-ün yuristidir. Hə, hə. Hə, beləm, sən Naxçıvanlıdır. Amma adıyalımı dedim ki, nə məsələ, deyir ki, şərəfsiz biləsən, nə qoyu biləsən ora. O işgəncə verənlərin adını biləsən. İşgəncə verənin adı o, Cavadovla Qarabov Harbi. Temur Məmmadov öz iştirak edib orada. Mən özüm, yəni özümə verilən deyirəm, kimsə bilmirəm. Qəhrəmanov Cabiridir, Maşeyev Sənanıdır, Nəbiyev Coşqunudur. Mətləb Şirinovda orada camaat aparıb gətirilən mühüm arteriyasıydı, falkonu edir, yəni mühüm rol oynayıb.
Kaptan al. Kaptan Serbest. Abdülaliye Mirzeli neyse o benim balaca karşıma aparır. Mirzeli. De bana Sen de o balaca kardeş demiş ya bir de görürsen. Ya içime tesan oldu diyesen kabuğun dolu mu Ben ya? şahsen ben canı kimse demedim. Ben onu dedim ki ben aparım onun yanına. Ki ben dedim ki canım çekerim. Vallahi al balamız vicdanım aldı olsun bana haberim yok bu işte. Bu defalarla mesela bana verir medal, fakri ferman verir. Ya bunu Mahmudov verir, kime tesanı verir. Yani ben pis hizmet eleseydim. Aynen. Bu kardeş demiş ya, akşam da daha sohbet edildi. Siz dört kardeş Ben dördünüz de dört kardeş hele dördümüzde dört oğul dört evladınız. kardeş ben dört Dört kardeş. kardeşsiniz. Hatta bazınız Yo yoktu. diye de çele orada diye de şey, bunların bağışları doğru ahbarı Ermeni'ye vermişler. Biz çerez babama malumat vermiş. Babam da Sizin çerez neşeniz Gürcistan işkenceye özürlüdür. maruz kaldı. Üç kardeş işkenceye maruz kaldı. Dört herbisi kardeşten üçünüz Ben, işkenceye maruz üçümüz ben kaldı. işkenceye maruz kaldık. Öbürlerin talihi ne oldu? Bir kardeşlerin talihi ne oldu? Öbürler talihi gene dedim. O bir onları ahırda çok cevap vereceğim ki o yadıma sığmasın. Yani bu bizde burada Karayev Sanan vardı, Akın Obas vardı. Bu orada onun şu yadından çıkıp demeli o Esodo Sen vardı. yaddaşın o hadiselerden. Yaddaşta biraz yaddaş bozuntuluğu var. Biraz malicede xeyir yoktu. Esodo vardı. Esodo. Esodo Allah onun köməyində olsun. Yani o bize orada yani yemek yemirdim yani bize Allah onu göze görmez, Allah balası sağlar, can sağlar versin. O bize orada su verirdi. Orada yani su verirdi. Sonra da yazdı da o işkencelere mercu dövdüler, onu da dövdüler. Ama halazda yani bize su veren o oydu. İnsanı sen ne kadar toka verer. Su da bu. Demek ki şunlar da hamam kalçuk var değil. Hüseyin de öldü o Esad o Hüseyin. Esad o Hüseyin de. Bunu, Çorum boydan Kerem Boydan, Kerem Boydan. Ramazan. Kerem Boydan. O Kerem Boydan da. Çok sağ olsun ki minnettarımız ona bizi orada. Ha, Hüseyin değildi onu. Bu Hüseyin Bey o kardeşlerim vardı. Kardeşlerim onu, Balaca kardeşimi indi yoktu burada. Keşfet bölük komandiri, kaptan diyeyim de kaptan Mirzeli Mehmet Ali o aparmıştı. O Gaziantep üstü hava hücumuna müdafiye edildi. Oradan gelip o avtomobile o aparmıştı Mirzeli Mehmet Ali. O Balaca kardeşim aparmıştı. Toyu dediler ortaya, toyu. Sonra dediler ki, onda toylarda dediler ki Fransız sen neyin dedi ki emin Rusya Federasyonu dedi ki emin dedi ki toyda Ermeni olur ne olur dedim ki vallahi billahi toyda Ermeni olmuyor. Çekiliş de var. Bakın görün çarda kim çekiliş var dedi ki mesela dedi bu Ermenidir. Bu burada iştirak ediyor. Bütün çekilişlerde var. Orada Ermeni olmuyor. Niye yalanlandırsa ki bizim başımız olur. Senin şerefin ne kadar biz beqeyriyyətli olduq ki, vətənimizi, millətimizi, xalqımızı satdıq. Başımızı apardıq verdiklər biz o qədər şərəfsiz beqeyriyyəti ya o uğraşda dur deyirdiniz ya bunun başı var, nəyi var. Mən gene de indiki qalan canımda xəstə olaraq əsəb xəstəsi olaraq gene bu millətimə, vətənimə xidmət etməyə hazıram. Ama ki, gene dedim ki, bütün işkəncələrə hər şeyə biz dözərik. Ama ki, insan insanı təhqir edilməz, alçatmaz. İndi şərəfsə, maşayıb, qəhrəman Cabir söz sürdü. Sənin efirə baxmayaq, ürəyin boş soğadasın, şərəfsiz. Ay o qeyrət, namussuz, şərəf köpəyi olur. Niyə mən döydüm orada, niyə söyürdü məni? Ya döy, ya bir yox, olar. Sən ərazə mən döy. Adam Nəbiyev Coşqun. Niyə mən adam söyürsən? Qeyrləri orada, məsəl yani, tanıdıqlarım oydu. Yani tanıdıqlarım, tanımadıqlarım da vardı, çoxudu. And olsun Allah, içeride orada işkence verilen yani şeylere bakırdın. Yani bir işkence verilene and olsun Allah ah naleye bakırdın. Çıkırtıya Ne kadar bakırdın. işkence gören vardı orada? İşkence gören and olsun Allah otaklar doluydu. Desen 1000 nefer denen 1500 nefer. Desen 500 nefer denen 1000 nefer. Yani orada yani işkence gören yani 700-800 nere vardı onlara. Demeli naftalan 157 hamısı gören boyutu atı yıf çatırlar o işkence böyle. Diyor ki birbirine de tank satıp biz diğer ne satıp. Evet. Bir kuruş kaldı. Apar cebine koyup apar. Diyorsan ki. Şimdi ben ölen zat gördüm sen. Ölen yok. Ölen görmedim. Ben ölen görmedim. Sadece bir dışa görsem bunu. Ne bilirsin. Mesela ne bilmem de ölü. Yani iş yanı yoktu. Öyle bilirsen ölü. Bilirsen şu cedif komadadır. Diyorsan mı? Diyorsan ki belli. Diyor şeref boynuna al. Demek ki diz üstte.
Deməli and olsun ki qomur otomat. Deməli diz üstə çınqılar yoxdur, bala çıxılır, çıxılır çınqıları. Qorfular dizimizin altına. Çınqıl yəni kəsik daş. Hə də o kəsik daş. Bax, deməli Məmməd o Şahmarıdı. Hüseyin o Büsalıdı. Təbii yatdım ya qalxmaqda. Deməli hamısı onlar cərgələmə düzülər bizi. Cey qaraqlara, şəhər qazanma ceylərin Umar Kon düzülər. And olsun Allah çınqılar qoyurlar dizimizin üstünə belə diz üstə. Qomur da otomat. O nəyisi şunu kabirlerdi. İnan Allah kürelerimize diyordu ki ne kadar yuxsuz, açsız kalmak olar. İnsana ne kadar dalı katı uzadır. Hey soğur ağzına. Su konuşturun. Ne kadar bunu uda bilirsin sen. Uzak başı bir yetir çebilirsin de suna yanırsan. Dirir ağzına soğur dalına da basır. Şerefsiz niye beni boğursun? Benim günahım nedir? Değil, o demeli birden yatırdın da kahveden yıkırdın gelir dövürdü seni. Söyledi, təhqir edildi. Təbii ilə belə demir üstündə keçirdi, belə demir üstündə keçirdi. Uzun prosesdən sonra bizi bıraxandan sonra məhkəməyə çağırdılar. Nəcə məhkəmə getdik, iştirak elədik. Dedim, zərər çəkən kimi bəli gedib, işte, hədi məhkəməyə iştirak elirdik. Ondan sonra gələn o tutar, Əzizov Poladız adamısı, onlar tutanlar, Əliyev Elçin idi. Qaynaq qapanısından biri var, nə idi, yadıma çıxıb. Deməli elə bil ki bunlar məhkəməyə gəlmir də bu öz keyflərinə gəlir. Oradan gəlir görüşü verdilər. Necə bir xeylaqdan sonra mən şəhçi idim ki məni nə məni döymüsən şəhçi versin niyə mən təqiz edəm? Sən niyə vani biletimə yüz aladın evə məni yazmışsın? İşləndə oldu. Bəli işləndə təqiz ediblər. Neysə Babaş məni macdan gəlir ki Fransız dedim bəli. Dedi ki kimdən gəlirdi? Səmədə Babaş. Zambat briqada. Kozabat korpus bəli. Babaş məni dedi ki ve dedim bəli buyurun. Cənab o dedi ki aradasın dedim ki evdə. Dedi ki bərdiyə gələ bilərsən dedim ki vallahi cənab onun imkanım yoxdur bərdiyə gəlməyə. Dedi ona belə bir şey eləyək. Gələrsən tərtərə otura bir çayca söhbət eləyək. Kim var dedim baş ol bəli. Getdi çayın obusu qaşına 340 saniyə hərbi səbəb. Necə getdim ora belə çallaq edirsən dedim ki bəli necə getdik. Görüşdü dedim şəhət. Dedim gələ. Dedim ki, cənab oğlum, mənim niyə təxris elədilər də? Başa düşürəm, böyürlər, işgəndir, niyə mənə təxris eləmişsən, 156-ın ebəni niyə vırmışsın? İşə gedirəm, işləyəndə fəhlər etdi, deyir ki, mənə yefani biletini gətdi, deyir xidmətə qurs. Dedim ki, mən xidmət eləmişəm 2011 cildəm. Belə deyir ki, nə olsun qardaş, görsən bana 156 ebəni, da heç. Dedim, mən şikayət eləyəm, dedi, özüm bilərsən. Nəcə bir dəfə də zəng elədi, dedim ki, atam da sizlə görüşmək istəyir. Nəcə getdik həmən hərbçiyə atamla görüşdü, atamla söhbət elədi. Dedi ki, bax, bunlar belə falan məşə işləyəm, istəyirdi gəl apar, nə olan bura. Dedi ki, şərt eləmə, səni işə bərpa eləyəcəm. İlqar Quliyev də məhkəmən, sən İlqar Quliyev deyən dedi ki, bəli, bəli, təsirək, yəni oralan dedi ki, nə istəyəm var dedi ki, dedim ki, qəsələm, yəni, xaç eləm, mən ya işə bərpa eləyim, ya da vani biletimi xaç eləm, düzəl. Dedi ki, narahat olma. Güzel de. Elə hakim İlqar Quliyev. Bəli, bəli İlqar Quliyev. Yani dedi ki, yani nə təşir, nə deyiriz dedim ki, mətəram əşi, mən xahiş eləm, yani mən işə bərpa, yani dedi ki, şəhəsi bərpa eləyəcəm. Bir de bana biletlerinizi, yani dedi, məhkəmə yolu ilə, məhkəmə yolunu verəcəm, yani siz işə bərpa eləmək üçün, dedim ki, baş üstü. Sonra da biraz geçtim için, mən zəng edəm ki, babası mənim, belə-belə işlə bərpa dedi ki, valla bunu biz de öyle bilmirik. Yani ama deyeceği o söz oldu ki onlarca telefon dedi ki bu yani ses yazılmalı çok fark o aslında orada yani dedi ki yani biz onu eləyə bilmirik. Yani diyor ki eləyə bilirsə elə. İşə də bərp eləmədilər. Yok işə də bərp eləmədilər. Zərər çəkən kimi səni tanıdılar ne? İyi işte zərər çəkən kimi əlcə işte yok uzat bərp eləmədilər. Nə kompensasiya verdilər. Nə heç nə vermədi, nə bəli, gənə də mən, gənə kompensasiya gənə də mən bir o qədər önəmli deyil, and olsun Allah'a. Aydın. Yəni xidmətim sözüm. Edin. Sözüm odur ki, məni tanıyan hər bir kəsə, bütün xalqıma, millətimə, Mehriban xanıma, İlham Əliyevə müraciətim odur ki, xahiş edən bu işlərə aydınlıq gətirin. Bir şey bizi heç olmasa bu işkəncələrə məruz qalmışıq. Heç olmasa daldan bizim gələn yeni yetimə övladlarımıza, balalarımıza bu görç olmasın. O vaxt gəldi məsələ deyir ki, bu vətən xanidir, bu deyir ki, bu vətən xanidir. Bana parçacaq verdilər, onda olsun. Deyir ki, bu bunu tutuqlu yoxdurlar.
E deyirsən, nə ya, ora şərəfsiz. Görmüsən mən orada. O qədər şahiyə yayıblar ki, istərsən, məhz anla olsunla, çox yaşanası bir tərz döyün. Uşaqlar, çoxları yadından çıxıyor. İnan Allah'a. Adam öz-özünə xəcələt çəkir ki, ailəliyəm, üç övladım var, heç bir yerdə də işləmirəm, özüm də əsəb xəstəsiyəm. Yəni bu hadisələrdən? Bu hadisələrdən sonra, yəni papayla da keçmirəm qospitaldan, yəni deyim, bəyək dəfələrlə belə demək bir çıxmasın, həkim gedirəm, malicə eləyir, sinirlər, toka veriblər. Uşağım olmur, deyir ki, yəni sonsuzluq. Yani bu öyle bir şeydir ki, bu gelecek nesili. Yani koy bir tane oğlum olsun, koy vatanıma xidmət eləsin de. Koy Azərbaycan xalqına yaxşı övlad olsun. Niye deyilsin ki, məsəl üçün, Fransa sənin o vaxtdan aparıb işgəncə verir, vətən xayn olmuşsan. Niye deməlidir? Koy deyilsin vətənimə, millətimə, layiq evlad olsun. Adı üstümüzdən götürmək. Adı üstümüzdən bəri götürsün. Ya kardeş, bizim mənim işim niyə vanibiyyətim? Ya bərp elə. Ya da vayne biletim güzel. Ben pis xidmət eləsəm, benim medalım, fəxr fərmanım, her bir şeylerim. Yani o həkim kağızlarım da var, her bir şeylerim de. Yani ona göre ölçə başından xahişim oldu ki, sizden artıca da xahiş edilən. Sizin böyle başınıza da, qadanıza alın bu işleri. Baxın, bir deyir ki, cinayeti bir nəfər aşmaq üçün bəs eləyir. Məsəl üçün, məni kimsə toparıbsa, bir nəfər görürsə, bu cinayət aşmağı bir nəfər bəs eləyir. Bütün zərər çəkmiş 1600 mal, 1500, ya 500 olsun. Yəni, məsəl üçün, mən deyirəm ki, məsəl üçün, mənə filan kəs o filan kəs. Tutub verə filan kəsə, burada qaranlıq bir iş yoxdur. Qaranlıq bir iş yoxdur ki, ay, məni aparıblar, neyini fər. Sizdən artıq dərəcədə xahiş edirəm. Sizin qadanız alın, bu işlərə bərk baxın. Bizi də nəzərə alın, işsizəm. Üç övladım var, ev yox, eşi yox. Kimsə fəhləli ilə gedirsən, günü 10 manata, 20 manata durub başın üstündə, qutaranla ya verir, ya verir, deyir ki, kimə iş edirsən elə, biz də eləyə bilmirik. Özüm xəstəyəm, məsəl üçün, yoldaşım xəstədir. Hər iki olur da uşaq xəstə aparırsan, pul olmur. Uzaqbaş birindən pul alıb, apara bilərəm. Amma sabahsı gün deməyəcək, aparmısan, mənim pulum niyə vermirsən. Mən də onun bir işçi qüvvəm yoxdur. Yenə də bugünkü gün Azərbaycan xalqına, Azərbaycanıma xidmətim davam eləmə hazıram. Azərbaycan harada üstləyici bayraq dalğalanır. Xidmət eləməyə hazıram. Amma sizdən artıq cədədə xahiş edirəm. Sizin balanıza qurban olun. O işi araşdırın. Həq ədalət bərpa olsun, yerin tutsun. Bu o orada o oturan məmurlar, valla sizi Allahdır. Korpusda oturanıdır. Bir qadada oturan, valla sizi Allahdır. Cənab prezident, sizin xahiş edirəm. Balanıza başladım, sizə qurban olun. Bunları işdə araşdırın. Vallahi billahi, böyle bir şey olmuyor. Aydın. Tək Allah'ın nəyini adı, vallahi vicdanım anda olsun. Yani size, biz düzün danışırız, düzün deyirik. Oldu Rusif, oldu. Allah sabır versin. Çok sağ ol, minnettar. Sağ ol, sağ ol.